Yeni təhsil mövsümü başladıqdan sonra dövlət yol polisi məktəblərdə maarifləndirici tədbirlər həyata keçirməyə başlayıb. Gəncə şəhər baş polis idarəsinin dövlət yol polisi şöbəsinə əməkdaşları da yol hərəkəti qaydaları ilə bağlı şagirdləri məlumatlandırıblar. Ələlxüsus da piyadaların bilməsi vacib olan məqamlar haqqında. 10 və 28 nömrəli məktəblərdə keçirilən tədbirlərdə şagirdlərə yol hərəkətinə dair təhlükəsizlik qaydaları, yol nişanları, şixforla tənzimlənən yollarda hərəkət haqqında məlumat verilib. Yol polisinin əməkdaşları piyada keçidlərindən istifadənin önəminə toxunub. Səkilərdən istifadənin təhlükəsizlik baxımından əhəmiyyətini qabardıblar. Yol hərəkəti qaydalarına riayət etməyin özünü qoruma baxımından vacib olduğuna diqqət çəkiblər. Şagirdlər də asayiş keşikçiləri tərəfindən verilən məlumatları necə qavradıqlarını məxsusi formada ifadə ediblər. Maarifləndirici tədbir sual-cavab formasında təşkil edildiyindən, məktəblilər onları maraqlandıran sualları polislərə ünvanlayıblar. Eləcə də bildiklərini daha da möhkəmləndiriblər. Yaşıl ışıq keçməyi bildirir. Qırmızıdır, yaşıldır, sarıdır. Qırmızı çıxməyi bildirir. Yəni, maşınlar getmir, onu dayanır. Sarı ışıq nəyi bildirir? Sarı ışıq hazırlaşır. Yaşıl ışıq? Gelmir. Hərəkət etmək olur. Məktəbin yanındakı ışıq fordan istifadə etmək üçün maşınlar dayansın deyə ışıq forun altındakı yaşıq düyməyə basıram ki, maşınlar dayansın. Qırmızı yananda onlar dayanmalıdır və biz keçə bilərik onda. Amma birinci baxmaq lazım diyorlar. Əgər avtomobil gəlmirsə keçə bilərik. Maarifləndirici görüş praktik formada da təşkil edilib. Şagirdlərə məktəblərin qarşısında piyada keçidlərindən, şixfordan düzgün istifadə qaydaları, yolu keçərkən diqqət edilməli olan məqamlar öyrədilib. Necə edirlər? Yaxınlar. Baxdı. Bu cür tədbirlərin keçirilməsinin əsas məqsədi şagirdlərin yol hərəkəti təhlükəsizliyi qaydaları ilə bağlı məlumatlılıq səviyyəsini yüksəltmək, onların həyat və sağlamlıqlarının qorunmasını təmin etməkdən ibarətdir. Tədbir növbəli şəkildə digər məktəblərdə də davam edəcək. Orxan Cəfərzadə, Seymur Əliyev, Gəncə.